Əziz qardaş, biz sənin arxanca gəlirik. Yəqin bu maşını gördün. Gəlirsən radara çatanda sürəti salırsan 60-a 70-ə qəşəng torunuz deyirsən, necə lazımdır keçirsən. Bir nümunə kimi saxladıq ki, soruşaq harası tələsirsiniz mi? Bu maşında görürəm ailə uşaq var. Hara qaçırsan? Radarı keçəndən sonra sən sürəti 300-ə 100-ə qaldırırsan. Bu olar. Ayıb deyil, belə hərəkət edirsən. Ödə bura yaşayış məntəqəsi. Sürət də qoyulub 60-70. Sürmüsən, sürməmisən. Görüntü var. İstəsən göstərim. Sən hansı sürətləri. İndi özün öz hərəkətə nə qiymət verirsən? Yolun haradır? Sağ-salamat getmək lazım olacaq. Bugün bizim polisimiz olacaq. Bax sən polissən. Polis əmə sənə səlahiyyət verir. Bu sənin nəyindir? Ona tapşırırsan ki, sürət həddini aşmasın. Yaxşı, sürət həddini aşsa ona cərimə yaz. Zəng elə mənə də denə. Yaxşı, polis əmiyə deyəsən, adın nədir sənə? Bəs müəyyəndə nə olasın? Sən də polis, bir dənə vur.